Mənim və mənim nəslimin əraziləri türklər və türklərin vəhşi tayfaları tərəfindən zəbt edilmişdi. Və indi bu torpaqların mənim adıma yazılmasına razılıq verməyini isə böyük Əli Həzrət İmperatordan xahiş edirəm. Qarabağda ermənilərin yerləşdirilməsində xüsusi səy göstərən Madatov əslində elə Rusiya-Türkiyə müharibəsində döyüş zamanı öldürüldü. İmperiyanın bir növ sadiq qulu olmaqla bərabər o doğrudan da əslində erməni ideologiyasına və böyük Ermənistana xidmət edirdi. Və biz əgər ciddi şəkildə axtarışa başlasaq, əslində Mədətovun qanlı izlərini Türkiyədə tapmaq olar. Beləliklə, Qarabağ xanlığı 1747-1822-ci ildə Pənah Əli xan və İbrahim Xəlil xanın hakimiyyəti dövründə 1747-1806-cı illərdə öz suverenliyini saxlaya bilən Azərbaycanın feodal dövləti idi. Onun paytaxtı Şuşa şəhəri yarım əsrdən çox Qafqaziyanın xarici istilalardan mühafizəsində əsas dayaq mərkəzi olmuşdur. Qarabağ xanlığının daxili və xarici siyasətinə qarşı Xəmsə məlikləri daima gizli müxalifətdə idilər. Daha sonra ruslarla əvvəl xəlvət, daha sonra aşkar İttifaqa girərək xristianlara kömək uzadılmasını digər xristian qardaşlarının boynuna qoymaqla Qarabağın sonraki taleyində böyük iz qoydular. Qarabağ xanlığı Rusiyaya birləşəndə 14 may 1805-ci ildə regionda ermənilər yerli əhalinin 1/5-ni təşkil elədiyi halda 1890-cı illərdə Qarabağın dağlıq hissəsinə köçürmələr nəticəsində ermənilərin sayı artıq 58%-ə gəlib çıxmışdı. Новая угроза к русскому делу в Закавказье сарендә языр. Без 1828-1830-чы елларда Закавказьяя 40 миннән чох фарс, 84 миннән чох түрк эрменисе көшүрттүк. Без онлары Елизаветапол, яны индеки Гәнҗә губерниясының дагылы хисесендә, хәмчин Ираван губерниясында Гөлчә гөлнен сахилләрендә ерләштердик. Бәсендә без онлары мисалманларын даха чох вә сых яшадыгы ерләрдә ерләштердик. Вә мисалманлардан 2 миллион манат өдегәрәк, яны онлара бундан артык торпа aldıq. Bundan başqa da 200 desyatin torpaq onlara ermənilərə verdik. Erməniləri orada yerləşdirdik. Və əslində bu ərazilərdə ermənilərin bəlkə də ilk kök salmaları bax elə burada həmin vaxtdan başlandı. Çünki rəsmi köçürmələrdə 124 min erməni ailəsi köçürülməsi qeyd olunsa da əslində köçürülən ermənilərin sayı burada 200 mindən çoxu keçmişdi. Sonralar Şavrov erməni əhalisinin köçürülməsi ilə bağlı qeyd edirdi. Köçənlər içində çoxluq ermənilərə məxsusdur. Belə ki, hazırda Zaqafqaziyada yaşayan 1 milyon 300 min nəfərin 1 milyonlu yerli sakinlər deyil və bizim tərəfimizdən köçürülən ermənilər təşkil edir. Və bu tamam başqa bir məsələ ki, Çar Rusiyası ilə Qarabağ xanı İbrahim xanın 1805-ci ildə bağladıqları müqavilə, Kürəkçən müqaviləsində açıq aydın göstərir ki, imperiya əslində qədim Azərbaycan torpaqları olan Qarabağı işğal etmişdi və bu traktatda mütləq görünən də odur ki, burada ermənilərə ya məliklərə aid heç bir ərazi və torpaq qeydə alınmamışdı. Baxmayaraq ki, sonradan, yəni Kürəkçən müqaviləsindən sonra bura çoxlu sayda ermənilər köçürülərək yerli əhali statusunu almağa səy göstərəcəkdir və buna nail olacaqdır təbii ki. Və bax, Azərbaycan adlanan ərazidə, yəni ərazinin sahibi olan əsl Azəri köklərinin vaxtı ilə istəyiş elədi. Bu alınan kesələr də sonradan ermənilər tərəfindən erməniləşəcəkdir. Təksib edilməz faksa budur ki, ermənilər uzun illər sığınacaq tapdıqları türk torpaqlarında yaşadıqları zaman əraziləri hansı yolla olursa olsun mənimsəmək haqqında düşünüb. Fürsət tapan kimi isə müxtəlif yollarla ərazini yerli millətdən, aborigenlərdən, Azəri türklərindən təmizləyərək onu mənimsədilər. Kürəkçay müqabiləsindən sonra isə bu fəaliyyət daha açıq şəkildə həyata keçirildi. Bunu isə tarixdən pozmaq mümkün deyil, çox təəssüf ki, düzəltməkdir. Ermənilərin Azərbaycan işğalının və bütövlükdə Azərbaycanın adlanan bax bu ərazidə Azəri türklərinin soyqırımının ən azı 200 ildən çox yaşı var və bütün bunlar əslində məhz Kürəkçay müqaviləsindən sonra baş tutdu və həyata keçirildi. Və biz sizə bugün əslində Rus imperiyasının xristian qardaşı olan ermənilərin yolunda etdiyi fədakarlıqdan danışdıq ki, bunun da əsas bariz nümunəsi Kürəkçay müqaviləsi və ondan sonraki etapları idi. Lakin kütləvi köçürmələr və ermənilərin Qarabağda erməni əhalisinin
yerli əhali statusunda və sayında yerləşdirilməsi isə ancaq və ancaq Kürəkçay müqaviləsindən sonra baş tutdu və həyata keçirildi. Əslində, İbrahim xan Qarabağ üçün düzgün seçim etməyi bacarmamışdı, düzgün seçim etmədi. O, xristiyan dünyasına, imperiyaya könüllü şəkildə tabi olması bu xilas yolu ola bilməzdi. Bir başqa məsələ ki, İbrahim xan xristiyan siyasətini axıracan dərk eləyə bilməzdi. Dərk eləyəndə isə çox gec idi əslində. Qarabağda xanlıq onun olsa da, xalq və səlahiyyət onun deyildi. Ondan da geç dərk elədik. Qarabağı tamam bitirdik. Azərbaycanın, böyük Azərbaycanın 20%-ini də biz qudaza verdik. Mənimsəyən işğalçı tərəfsə məqsədli şəkildə irəliləyir. Və nə vaxtsa bizim nəsil üçün deyəcəklər? Deyəcəklər ki, 50 milyonluq Azərbaycanlılar bütün Azərbaycanın 80%-ini itirib bununla barışmışdı. Erməni Milli Şurası daha sonra Daşnak üstündəki ermənilərdən fərqli olaraq millətinin siyasi şuurunun inkişafında sonraki mərhələni Rus bolşevizmi ilə bağladı. O, erməni xalqı heç bir vaxt, heç bir zaman öz səltənətini yaratmaq arzusunda olmamışdı fikrini nə qədər təkrar eləsə də əslində, erməni xalqı heç bir vaxt öz səltənətini yaratmaq arzusundan əl çəkməmişdi işini gördü. Və indi onun xələfləri bu yolu başqa bayraqlar altında görməyə davam edirlər.